Yeni yaşayış binalarından alınmış mənzillər şəhid ailələrinə və Qarabağ müharibəsi əlillərinə təqdim edildi. Tədbirdə Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirinin müavini Vüsal Nəsirli vurğuladı ki, bu kateqoriyalardan olanlara 2018-ci ildə nəzərdə tutulduğundan 3 dəfədən çox, yəni 626 mənzil təqdim edilib. Bu il isə cənab prezidentin sərəncamı ilə ayrılan vəsait hesabına minimum 800 mənzil və fərdi ev bu kateqoriyadan olan vətəndaşlarımıza təqdim olunacaq. Cari ilin ötən dövrü ərzində iyun-iyul aylarında 110 mənzil təqdim olunmuşdu. Bugünkü mərasimlə biz növbəti 64 mənzili təqdim edirik və ilin sonuna qədər cənab prezidentin tapşırığı icra olunacaqdır. Minimum 800 mənzil və fərdi ev vətəndaşlarımıza təqdim olunacaqdır. Mənzil sahibləri sevinclərini gizlədə bilmədilər. Qarabağ qazisi Habil Ağaliyev Real TV-yə müsahibəsində bildirdi ki, 4 övladı bugün yeni mənzil sevincini yaşayır. Qarabağ əlilləri, Qarabağ qaziləri, şəhid ailələri mənzillə təmin olundu. Ən azından 4 övladın bugün mənzil sevinci yaşanacaq. Bunu dillə, sözlə başa salmaq biraz çətin olar. Qeyd edək ki, bugünədək bu kateqoriyalardan olanlara 6828 mənzil verilib. Nazir müavini eyni zamanda bildirdi ki, müharibə əlillərinin avtomobillə təminatı proqramı da gücləndirilib və bu il 600-ə yaxın avtomobilin verilməsi planlaşdırılır.